Daxili İşlər Nazirliyi Baş İctimai Təhlükəsizlik İdarəsi və Qida Təhlükəsizliyi Agentliyi əməkdaşları tərəfindən birgə keçirilən növbəti tədbir nəticəsində insanların həyat və sağlamlığına ciddi təhlükə yaradan, mənşəyi məlum olmayan ət məhsullarının satışının qarşısı alınıb. Daxil olan məlumat əsasında İmişli rayon sakini Azad Zeynalovun yaşadığı həyatyanı sahəyə baxış keçirilib və oradan xəstə istifadəyə tam yararsız olan ümumi çəkisi 150 kilogram mal ət aşkar edilərək götürülüb. Ətdən götürülən nümunələr Qida Təhlükəsizliyi Agentliyinin laboratoriyasına göndərilib. Qalan hissəsi isə yandırılaraq məhv edilib. Ekspert rəyi ilə müəyyən edilib ki, həmin ətlər xəstə iri buynuzlu heyvana məxsusdur və istifadəyə tam yararsız olmaqla bərabər insan sağlamlığı üçün ciddi təhlükə mənbəyidir. Azad Zeynalov izahatında əldə etdiyi xəstə heyvanı kəsərək ətini Bakı şəhərində satmaq istədiyini bildirib. Qeyd edilən faktla bağlı araşdırma aparılır.